Sabahınız xeyir. 2024-cü ilin ilk iş həftəsində yaşayırıq. Bu bir həftə ərzində bayram günlərində gözəl istirahət etdik, güc yığdıq, pozitiv enerji topladıq. Bəzi insanlarımız rayonlara səfər etdi, bəziləri xaricə, amma bəziləri də elə doğma Bakıda qalıb öz əzizlərini, qohumlarını, doğmalarını ziyarət etdilər, birlikdə səmərəli zaman keçirdilər. İndi isə yeni enerji ilə iş həftəmizə başlayırıq. Salamlayıram səni də, Tofiq. Mən də səni salamlayıram, bütün tamaşaçılara sabahınız xeyir olsun deyirəm. Artıq 8 yanvar tarixi və həftənin birinci günü, bu bir həftəlik istirahətdən sonra artıq belə o istirahətdən yaxşı belə emosiyalar alıb yeni ilə daha produktiv başlamağın vaxtıdır, əziz tamaşaçılar.